Moskva şəhərində Rusiya Silahlı Qüvvələri Baş Qərargahının kütləvi informasiya vasitələrində senzuraya cavabdeh olan 8-ci idarəsinin rəis müavini Yevgeni Sekretaryovun avtomobili yandırılıb. Rospartizan Telegram kanalının məlumatına görə hadisəni qadın törədib və bununla Rusiyanın Ukraynada apardığı müharibəyə və senzuraya etiraz etdiyini deyib. Z işarəsi yazılan BMW markalı avtomobilə benzin tökərək yandıran qadın saxlanılıb. Zeynimiz ne yaptı böyle?